İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi qəbr evinə aparma. Şəri olan hacətlərimizi rəva elə. Hər birinin ürəyində nə hacəti var, nə dərdi var. Sənə and verirəm bu ayın şəhidi Əli ibn Əbi Talib hörmətinə hamımızın hacətlərimizi rəva elə. Bizi bu gün öz evindən əli boş naümid yola salma. Bu əllər ki sənin dərgahına uzanıb əli boş naümid qaytarma. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şəfa mərhəmət elə. Gizli və aşkar xəstəliklərimizə şifa mərhəmət elə. Bizi şeytan, nəfs-i əmmarə şərrindən hifz elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Qəbrimizin əvvəl gecəsi, o qaranlıq gecədə Mövla Əmir-ül Möminini başımızın üstündə hazır elə. Bizi o həzrətin nur-i vilayətindən ayrı salma. Bu orucluğu bizə axırıncı orucluq qərar vermə. Bu ayın hər saniyəsinin, hər dəqiqəsinin feyzindən, fəzilətindən, bərəkətindən bizi binəsib eləmə. Bu ayda elədiyimiz kiçik, naqabil əməllərimizi, nalayiq əməllərimizi öz böyüklüyünlə bizdən qəbul elə. Ailəmizdən, nəslimizdən, balalarımızdan əli düşməni, əhl-i beyt düşməni qərar vermə. İmam Zaman ağanın mübarək olan qəlbimizdən razı elə.